Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Hacılıdır. Arif bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Arif bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Arif bəy, ilk olaraq piketlə bağlı suallar vermək istəyərdim sizə. 12 noyabrda baş verən piketdə polisin güclü təzyiqi oldu və hətta siz də həbs olunmuşdunuz həmin günü. Ümumiyyətlə, uğurlu sayırsınız mı həmin piketi? Bilirsiniz ki, biz noyabr ayının 10-una miting təyin eləmişdik. Bu mitingdə bir çox məsələlərlə bağlı bizim şüarlarımız səslənməli idi. Qarabağ məsələsi, korrupsiyaya son qoyulması, ölkədə demokratik azadlıqların təmin edilməsi və s. Bakı Şəhər İcra Hakimiyyəti qeyri-qanuni olaraq bu mitingin yerini dəyişdirdi. Azərbaycan Konstitusiyasının 49-cu maddəsinə görə İcra Hakimiyyətinin mitingin yerini dəyişdirmək səlahiyyəti yoxdur. Ancaq onlar bizə Lökbətana stadiona getməyə məsləhət gördülər. Bu stadionda kütləvi aksiyanın keçirilməsi üçün uyğun bir şərait yoxdur. Əvvəla Bakı şəhərindən çox aralıdır. İkincisi, ora nəqliyyatın gediş-gəlişi kifayət qədər mürəkkəbdir və insanların rahat şəkildə ora gedib bu aksiyalarda iştirak etmək imkanları yoxdur. Biz 3 yer təklif eləmişdik və əslində bu təklifimiz elə kompromis təklifidir. Çünki 3 yerin heç biri şəhərin mərkəzində olan meydanlar deyildi. Bakı Şəhər İcra Hakimiyyəti bizə belə bir cavab verdi. Biz buna etiraz olaraq noyabr ayının 12-sinə Bakı Şəhər İcra Hakimiyyətinin qarşısına piket təyin etdik. Bakı Şəhər İcra Hakimiyyəti ümumiyyətlə piketin məqsədə uyğun olmaması barədə qərar qəbul etdi ki, bu da tamamilə qanuna zidd olan bir qərardır. Çünki kütləvi aksiyaların keçirilməsi İcra Hakimiyyətinin mülahizələrindən asılı ola bilməz. İkincisi də ki, biz elə Bakı Şəhər İcra Hakimiyyətinin özünə etiraz edən bir tədbir keçirməyi planlaşdırdığımız bir məqamda Bakı Şəhər İcra Hakimiyyətinin bunun məqsədə uyğun hesab etməməsi tamamilə absurddur. Ona görə biz hər halda aksiyamızı keçirtməyi qərar aldıq. Bilirsiniz ki, mən 30 ildən artıqdır ki, Azərbaycanda publik siyasətlə məşğulam və çox sayda piketlərdə, mitinglərdə iştirak etmişəm. Bir çox piketlərin, mitinglərin əsas təşkilatçısı olmuşam. Tam məsuliyyətimlə deyirəm ki, piketə olan belə polis marağı, bu məsələ ilə əlaqədar olan polis təzyiqləri, hakimiyyət strukturlarının bu şəkildə geniş miqyaslı bir bu piketin qarşısını almaq üçün apardığı tədbirlər heç vaxt həyata keçirilməyib. Həbs olunanların sayı, saxlanılanların, polis idarəsinə aparılanların sayı 200-ü keçdi. Yəni, Respublikanın bir çox rayonlarında saxlanılanlar oldu, polis idarələrinə aparılanlar oldu. Müsavatçıların özlərinə, ailə üzvlərinə zəng vurdular, bəzilərindən xahiş etdilər, bəzilərinə təzyiq etdilər. Elə piket günü də səhər tezdən həbslər başladı. Həmin gün 51 adam həbs olunub, yəni piketdə iştirak etmək planı olan adamlardan. Onlardan təxminən 30-a yaxını bilavasitə Bakı İcra Hakimiyyətinin yaxınlığında həbs olunub. Ancaq bir çoxları evlərindən çıxarkən, elə məni Azadlıq prospektində gedərkən belə böyük bir ajiyatajla saxladılar. 3 dövlət yol polisi maşını, 2 digər başqa mülki maşın və təxminən 10-12 nəfər, bəlkə də daha çox olan həm mülki geyimli, həm polis geyimində adamlar məni saxladılar və 18-ci polis bölməsinə apardılar. Yəni, hakimiyyət adekvat olmayan güc tətbiq etməklə bu piketin qarşısını almağa cəhd göstərdi və sizin sualınıza cavab olaraq onu bildirmək istəyirəm ki, bizim əsas məqsədimiz problemi diqqəti cəlb etmək idi. Biz göstərmək istəyirik ki, Azərbaycanda sərbəst toplaşma azadlığı pozulur, vətəndaşların sərbəst toplaşma azadlığı yoxdur. Biz bu problemə diqqəti kifayət qədər cəlb edə bildik. Elə internet televiziyalarında 100 minlərlə adam bu prosesi izlədi. Həm Azərbaycanda olan müstəqil saytlar, mətbuat orqanları, eyni zamanda bir sıra beynəlxalq saytlar bu barədə ətraflı məlumat verdi və bu problemə dünya ictimaiyyətinin əslində isə ilk növbədə Azərbaycan ictimaiyyətinin diqqəti kifayət qədər yönəldi. Yəni, bu baxımdan, problemə diqqətin yönəlməsi baxımından biz məqsədimizə nail olduq. Arif bəy,
hamı bilir ki, piket məhdud iştirakçıları olan bir aksiyadır. Bəli, və bunun sərbəst toplaşma azadlığı haqqında qanuna görə piketdə 50 nəfər iştirak edir. Və bunun da belə deyək, heç bir böyük bir təhlükəsi də yoxdur. Və sizcə bu Milli Şuraya icazə verilib, sizə verilmir. Sizi mənim yəni qarşılaşmadığım bir şəraitdə saxlayırlar, həbs edirlər. Yəni bu qərəzdən, şəxsən sizin partiyaya olan qərəzdən irəli gəlir. Yəni hakimiyyətin davranışlarını proqnozlaşdırmaq çətindir. Milli Şuranın piketinə icazə verildi, ancaq sonra keçirilən mitingə, 19 oktyabr mitinginə adekvat olmayan güc tətbiq olundu. Hətta icazə verilməyən aksiyalarda da yəni belə güc tətbiq olunması halları hər dəfə olmur. Yəni bu dəfə çox belə deyək, sərt davranışlar oldu. Biz bir dəfə icazəsiz aksiya keçirtmişdik, təxminən 2 il bundan əvvəl Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında. Hətta adamlarımızın Bakı Şəhər İcra Hakimiyyətinin qarşısına gedib çatmasına da imkan olmuşdu. Orada qətnamə oxunmuşdu, orada çıxışlar edilmişdi. Yalnız bundan sonra polis özü də indiki qədər çox sayda yox. Məhdud sayda bir rayonun polis idarəsindən olan polislər bu orada təxminən bir 10-12 nəfəri saxlamışdılar və piketi bu şəkildə dağıtmışdılar. Ancaq bu dəfə tamamilə başqa bir mənzərənin şahidi olduq. Onlar piketdə iştirak edən müsahibatçıları üzdən tanıyırlar və orada kim şüar səsləndirmək istəyirdisə, kim bir piketçinin tanınmış bir müsahibatçıya yaxınlaşırdısa, onları dərhal həbs edirdilər. Yəni orada əgər təxminən bir 50 nəfər gedib hər halda ora çıxa bilmişdi, onları həbs etmək üçün orada bəlkə də 500 adam vardı. Yəni hakimiyyət çox böyük bir güc sərf eləmişdi. Bir çox demək olar ki, Bakı şəhərinin bütün polis idarələri, polis bölmələri bu işə cəlb olunmuşdu. Bir sıra xüsusi xidmət orqanları, nümayəndələri bu işə cəlb olunmuşdu. Yəni hakimiyyətin davranışlarını bu baxımdan proqnozlaşdırmaq çətindir. Ancaq qərəzliliyə qalsa təbii ki, hakimiyyət müxalifətə qarşı qərəzlidir. Əslində polisə kütləvi aksiyanın keçirilməsinə qadağa qoymaq barədə göstəriş verən Bakı Şəhər İcra Hakimiyyətinin bu göstərişinin özü qeyri-qanunidir. Yəni, kütləvi aksiyanın keçirilməsi vətəndaşların hüququdur. Özü də təsadüfi deyil ki, biz bu aksiyanı məhz Konstitusiya günündə keçirdik və tələblərdən biri də 49-cu maddəyə əməl et tələbi isə digər tələb Konstitusiyaya əməl et tələbi idi. Yəni, Konstitusiya günündə vətəndaşların Konstitusiya hüququ köbut sürətdə pozuldu. Arif bəy, siz də qeyd etdiniz, üzvləriniz, çox sayda üzvləriniz saxlandı, hətta müavininizə 15 sutka həbs verildi. Bəli, Razim Əmraslanlı hal-hazırda həbsdədir. Bəli, ümumiyyətlə, bu proses təbii ki, Azərbaycanın beynəlxalq nüfuzuna zərər gətirən bir hadisədir. Ümumiyyətlə, beynəlxalq təşkilatlar buna bir münasibət bildirdi mi? Təəssüf ki, elə geniş bir münasibət olmadı və elə üzdən bir münasibət göstərildi və biz bu məsələyə diqqəti cəlb etmək niyyətindəyik. Əslində, elə 19 oktyabr aksiyasına da bizim Afinada ALDE-nin 40-cı kongresində təqdim etdiyimiz layihə əsasında qəbul olunan qətnamə və 1-2 beynəlxalq sənəd istisna olmaqla münasibət adekvat olmadı. Yəni, böyük bir hadisə baş vermişdi, ancaq beynəlxalq reaksiya o səviyyədə böyük deyildi. Piketimizə də elə mənim tutaq ki, həbs olunmağıma, bir partiya sədrinin saxlanmağına olan beynəlxalq reaksiya yetərli olmadı. Mən bu düşüncədəyəm və təbii ki, bu vəziyyət bizi narahat edir və diplomatik korpusun nümayəndələri ilə görüşəndə bizim məsələni onların da diqqətinə çatdıracaq. Çünki demokratiya heç bir dövlətin daxili işi deyil. Azərbaycanın üzərinə götürdüyü beynəlxalq öhdəliklər var. Beynəlxalq qurumlar qarşısında götürülən öhdəliklərdən biri vətəndaşların sərbəst toplaşma hüququnun təmin edilməsidir. Əgər bu hüquq təmin olunmursa, beynəlxalq təşkilatlar bu məsələyə münasibət bildirməyə borcludurlar. Arif bəy, müsavatın qərargahında dəyirmi masa keçirildi və bu fikir ayrılığına gətirdi, çıxartdı müxalifət cəmiyyəsində və ən əsas suallardan biri o idi ki, məqsəd nə idi və nəyə görə ora İlqar Məmmədov dəvət olunmamışdı? Əvvəl onu deyim ki, burada məqsəd aydındır. Biz müxalifət qüvvələrinin konsolidasiyasına nail olmağa çalışırıq və xatırlayırsınızsa, elə o dəyərimi masa ərəfəsində Azərbaycan cəmiyyətindən bizə yönələrək irəli sürülən tələblərdən biri də məhz müxalifətin bir araya gəlməsi, birlikdə bu məsələləri müzakirə etməsi idi. Münasibətin bir mənalı olmamasına mən təbii yanaşıram. Çünki əgər pluralizm varsa, fikir ayrılığı varsa, bu fikirlərin deyilməsi üçün imkanlar varsa, bu fikirlər deyiləcək
Və təbii ki, hamı eyni cür düşünə bilməz, hamı eyni adamları, eyni siyasi təşkilatları, eyni siyasi prosesləri bəyənə bilməz. Ona görə təşəbbüskarlıqdan çəkinmək lazım deyil. Mən təəssüf edirəm ki, Azərbaycanda bir çox siyasətçilər, elə jurnalistlərin özü, Azərbaycan vətəndaşları nəzərə alaraq ki, hansısa mərkəzlərdən və ya ayrı-ayrı adamlardan bu fikirlərə qarşı hücumlar olacaq, təşəbbüskarlıqdan imtina edirlər. Ancaq təşəbbüskarlıqdan imtina etmək lazım deyil. İstənilən yenilik, istənilən bir yeni təşəbbüs mütləq hansısa ya az, ya çox müqavimətlə qarşılanır. Ona görə dəyərli masa ilə bağlı da belə fikirlər oldu. Mən hesab edirəm ki, bu dəyərli masa noyabr ayının 5-də keçirilən dəyərli masa Azərbaycan siyasi qüvvələrinin böyük bir uğurudur. Əvvəla biz bir yerə toplaşdıq, ciddi bir memorandum qəbul etdik, eyni zamanda funksional əməkdaşlıq haqqında razılığa gəldik. Azərbaycan cəmiyyətinə nümayiş etdirdi ki, biz Azərbaycanın problemlərini bir masa arxasında oturub müzakirə etmək, fəaliyyətimizi koordinasiya etmək imkanlarına malikik. Bunu hakimiyyət də gördü və bunu təbii ki, hakimiyyət çox böyük narahatçılıqla, qəzəblə qarşılayır. Ola bilsin ki, Müsavat Partiyasının 12 noyabr mitingi ilə əlaqədar hakimiyyətin adekvat olmayan güc tətbiq etməsi də həm də bu dəyərli masanın keçirilməsi ilə bağlı idi. İlqar Məmmədov isə mən dəyərli masaya dəvət etmişdim. O, bütövlükdə bu prosesə müsbət yanaşdığını bildirmişdi və müəyyən sənədlərin də əgər bu proses davam edəcəksə, dəyərli masa adından onların təklif etdiyi layihələrin qəbul olunması ilə bağlı da təkliflər olacağını bildirmişdi. Sadəcə olaraq həmin gün o Azərbaycanda deyildi. Ona görə bu tədbirdə iştirak etmədi. Dəfələrlə olub ki, müsavatın adı miqrant məsələlərində hallanıb. Son günlərin ən çox danışılan məsələsi də məhz bu məsələdir. İstərdim ki, bu məsələyə sizin münasibətinizi öyrənək. Uzun müddətdir ki, Müsavat Partiyasına qarşı belə bir böhtan kampaniyası həyata keçirilir. Ancaq bugünə kimi hər hansı bir sübut, hər hansı bir dəlil ortalığa qoyulmuyor və hər dəfə də bu yalnız bir siyasi kampaniya kimi ortalığa çıxır. Əvvəl onu deyim ki, bu kampaniya yalnız Müsavat Partiyasına qarşı keçirilmir. Bu Xalq Cəbhəsi Partiyasına qarşı da belə bir kampaniya mövcuddur. Müəyyən dövrlərdə NİDA təşkilatı, başqa təşkilatlar haqqında da belə bir fikirlər səslənir. Ancaq Müsavat Partiyası daha çox diqqət mərkəzində olduğu üçün Müsavat Partiyasının adı çəkilən kimi elə bil ki, bu çox böyük bir ajiyataja səbəb olur. Elə sonuncu hadisələr vaxtı hələlik məlum olan fakt ondan ibarətdir ki, bu məsələ ilə əlaqədar yalnız bir nəfər həbs olunub. O da Müsavat Partiyasının üzvü deyil, əksinə Müsavat Partiyasına o qədər də rəğbət bəsləməyən bir şəxsdir və başqa partiya ilə yaxınlığı var. Ancaq görürsünüz ki, nə o partiyanın adı çəkilmir, nə o adamın özü haqqında elə bir böyük ajiyataj yoxdur. Ancaq yenə də Müsavat Partiyası gündəliyə gətirilib və Müsavat Partiyasına qarşı bu fürsət bilinərək bir kampaniya kimi istifadə olunur. Əvvəl məlumat yayıldı, sosial şəbəkədə məlumat yayıldı ki, güya bu saxlanılanların içərisində Müsavat Partiyasının bir neçə üzvü olub. Sonra belə qeyd olundu ki, güya Müsavat Partiyasının həbs olunanlar sırasında iki üzvü var. Sonra məlum oldu ki, Müsavat Partiyasının üzvü İlham Həsən ümumiyyətlə həbs olunmuyor. Yəni, belə bir xoşa gəlməz vəziyyət ondan ibarətdir ki, əgər Mən də ixtisasca jurnalistəm. Əgər jurnalist yazırsa bir hadisə barədə, o hadisəni dəqiqləşdirməlidir və onun dürüst olduğunu, dəqiq olduğunu müəyyən etdikdən sonra o barədə məlumat yaymalıdır. Məsələn, məlumat sosial şəbəkədə yayıldı, sonra məlum oldu ki, bu məlumat yalandır. Ancaq təəssüf ki, bu məlumatı yayan jurnalistlər, mətbuat orqanlarının heç biri nə o adamdan üzr istəmədilər, nə Müsavat Partiyasından üzr istəmədilər, nə rəsmi təqzib çap eləmədilər. Yəni, bilirsiniz, bu məsələlərdə xeyli dərəcədə qarışıqlıq yaranıb və təəssüf ki, bir çox jurnalistlər eyni zamanda sosial şəbəkədə bloger kimi fəaliyyət göstərən və ya sadəcə statuslar yazan, şərhlər yazan adamlar bu məsələlərlə bağlı məsuliyyət daşımaya bilərlər. Fikirdir, səsləndirirlər, həqiqət də ola bilər, yalan da ola bilər və s. Ancaq əgər jurnalist bu barədə yazırsa, mətbuat bu barədə məlumat verirsə və məlumatın yalan çıxması açıq şəkildə ortalığa çıxırsa, o mətbuat orqanı
öz səhvini etiraf etməyə, həmin adamdan və həmin təşkilatdan üzr istəməyə borcludur. Ancaq təəssüf ki, Azərbaycanda jurnalist peşəsinə də peşəkar yanaşmırlar. Ona görə bu məsələlərlə bağlı bir ciddi təqziblərin də şahidi olmadı. Halbuki həbs olunan adamlar haqqında verilən məlumatlarda da çox ciddi səhvlər vardı. Məsələn, orada qeyd olunan adamların bəzilərinin nəinki Müsavat Partiyasına heç bir aidiyyəti yoxdur. Əksinə, Müsavat Partiyasına qarşı illər uzunu sosial media üzərindən, internet televiziyaları üzərindən böhtən kampaniyası aparan adamlardır. Bu adamların da güya Müsavat Partiyasına aid olması ilə bağlı yalan fikirlər yazıldı və bu fikirlər sonra sosial mediada hallanmağa başladı və yenə də hallanmaqda davam edir. Arif bəy, bu məqamda bir sual vermək istəyirdim. Jurnalistin adını, jurnalisti qeyd etdiniz. Yəni, təbii olaraq bu jurnalistin öz təxəyyülünün məhsulu ola bilməz. Kimsə buna ya təhrik edə bilər, ya ümumiyyətlə belə bir təklif edə bilər ki, belə bir məlumat var. Sizcə sizə qarşı, sizin partiyaya qarşı bu qərəzin arxasında kimlər dayanır? Müsavat Partiyasına qarşı qərəzin arxasında çox qüvvələr dayanır. Əvvəlcə hakimiyyət dayanır. Yəni, Azərbaycan hakimiyyəti bilir ki, nə qədər sıxışdırıbsa da, nə qədər resurslarını məhdudlaşdırsa da, Azərbaycanda xalq arasında olan ən nüfuzlu partiya yenə də Müsavat Partiyasıdır və sabah Azərbaycanda bir siyasi dəyişiklik baş verib, demokratik seçkilər olsa, yenə də Müsavat Partiyası qalib gələcək bütün bu təbliğat kampaniyasına baxmayaraq. Ancaq tək bu deyil, yəni bundan başqa Müsavat Partiyası digər müxalifət partiyalarından fərqli olaraq yalnız hakimiyyətə qarşı mübarizə aparmır. Bizim Azərbaycanın daxili siyasətində əsas rəqibimiz, oponentimiz Azərbaycan hakimiyyətidir. Ancaq biz eyni zamanda Azərbaycana qarşı olan mərkəzlərə qarşı da mübarizə aparırıq. Azərbaycan bugün Rusiya tərəfindən təhdid olunur, İran tərəfindən təhdid olunur, Azərbaycan əraziləri işğal altındadır. Eyni zamanda Azərbaycanda milli ədavət yaratmağa çalışan qüvvələr, dini qarşı durma yaratmağa çalışan qüvvələr var ki, biz bu qüvvələrə qarşı da öz mövqeyimizi açıq şəkildə ortalığa qoyuruq və o qüvvələrin də müxtəlif şəbəkələri var. Bilirsiniz ki, Azərbaycanda, Rusiyanın da, İranın da çox ciddi agentura şəbəkələri mövcuddur. Eyni zamanda xaricdən Azərbaycana qarşı kampaniyanın aparılmasında bir çox adamlardan, sosial şəbəkədən, internet televiziyalarından istifadə olunur. Onları da Müsavat Partiyasına qarşı yönəldirlər. Bundan başqa müxalifətdə olan, demokratik düşərgədə olan oponentlərimiz də təəssüf ki, bu məsələlərdə bir çox hallarda fürsətçil rol oynayaraq belə bir məsələlər ortaya çıxanda dərhal bundan Müsavat Partiyasına qarşı istifadə etməyə çalışırlar. Biz məsələləri araşdırırıq. Yəni, bu məsələlərlə bağlı bizə irad tuturlar ki, güya biz bu məsələləri araşdırmırıq. Əsla belə deyil. Yəni, Müsavat Partiyasına qarşı nə vaxt iddia irəli sürülübsə, biz bu məsələlərlə əlaqədar həmişə öz mövqeyimizi ortalığa qoymuşuq, bu məsələləri məhkəməyə daşımışıq, məhkəmə proseslərini bir neçə dəfə udmuşuq bu məsələlərlə bağlı. Bir çox hallarda da bizə qarşı irəli sürülən ittihamlar sonra əsassız olduğu üzə çıxıb. Elə son hadisələrdə Müsavat AKM-in üzvlərinin həbs olunması barədə olan məlumatın özü təsdiq olunmadı, öz təsdiqini tapmadı. Orada gedən istintaqın özünün mahiyyəti barədə hələlik kifayət qədər aydın olmayan, qeyri-müəyyən məlumatlar verilir. Yalnız bir nəfərin həbsi ilə bağlı aydın məlumatlar var və o bir nəfər də Müsavat Partiyasına qəti aidiyyatı olmayan bir adamdır, bir şəxsdir. Və əgər bundan sonra hər hansı bir proseslər gedir və bu məsələ ilə bağlı Almaniya Ədalət Mühakiməsi proses aparır, məndə olan məlumata görə və bu şəxs də məhz bu işlərə görə saxlanıldığı barədə məlumat yayılıb və əgər bu prosesdə hər hansı bir Müsavat Partiyası üzvünün də hər hansı bir iştirakı olubsa, cinayət fərdi xarakter daşıyır. Yəni, əgər bir Müsavat Partiyasının üzvü bir cinayət törədibsə və Almaniya kimi bir ədalət mühakiməsi sistemi mövcud olan ölkənin məhkəməsi bunu təsdiq edəcəksə, Müsavat Partiyası da buna müvafiq həmin şəxslər haqqında qərarlar qəbul edəcək. Həmin şəxs haqqında və ya şəxslər haqqında, əgər belə bir şey olarsa, ancaq bugünə kimi
biz bu adamları tanıyırıq, əlaqə saxlayırıq, münasibətlərimiz, əlaqələrimiz var, ancaq bu adamların hər hansı birinin həbsi barədə hələlik bizdə heç bir məlumat yoxdur. Və bu məsələlər barədə məlumat yazan, yayan blogerlər də, sosial mediada yazılarını yazan şəxslər də ortalığa hər hansı bir sənət, hər hansı bir sübut qoymayıblar. Ortalığa qoyulan bir kağız var, bu kağızda müxtəlif adlar, soyadlar yazılıb. Orada da o soyadların kimə aid olduğu da açıq şəkildə göstərilmir. Ümumiyyətlə, o sənəddə bu adamların həbs olunduğu barədə heç nə yazılmıyor. Yazılıb ki, yəni bizim tərcüməçi adamların orada çox yerini siliblər, məlum deyil, niyə siliblər, bu nə sənəddir, burada nə qeyd olunub, yəni bunu bir güya bir sübut kimi ortalığa qoyublar. Ancaq bizə tərcümə, ilkin tərcümə ondan ibarət ki, bu kiminsə bir Azərbaycan vətəndaşının şikayəti əsasında açılmış bir işdir və bununla əlaqədar bu istintaq materialıdır. Yəni bu məhkəmənin hökmü deyil, bu kiminsə həbsi barədə məlumat deyil və s. Yəni bu cür yarımçıq, əsassız, fakt olmayan belə məlumatları yaymaqla Müsavat Partiyasına qarşı rəy yaratmağa çalışırlar. Mən konkretləşdirmək istəyirəm. Məsələn, jurnalist Həbib Müntəzir bir status yazdı və bu məsələni tamamilə Müsavat Partiyasının üzərinə yönəltdi. Müsavat AKM-in üzərinə yönəltdi. Halbuki indi sübut olunur ki, bu işlə bağlı həbs olunan adamın, əsas şəxsin Müsavat Partiyası ilə heç bir əlaqəsi yoxdur. Yəni, Müsavat Partiyasına aidiyyatı olmayan bir adamdır. Bəlkə də məqsəd o idi, fikri oradan yayındırmaq, Müsavat Partiyasına yönətmək. Həbib Müntəzir Meydan TV-nin, mən bilən, indi rəhbəridir. O, həmin özünün yazdığı statusdakı məlumatı Meydan TV-yə xəbər şəklində qoymuyub. Meydan TV-yə tamam başqa bir xəbər qoyub və orada bu adlar çəkilməyib, burada göstərilən o vəzifələr qeyd olunmayıb və s. Ancaq təəssüf ki, Həbib Müntəzirin hətta öz saytına qoymadığı statusundan, profilindən Azərbaycanın bütün saytları, xüsusilə ilk növbədə hökumət saytları gembol istifadə etdilər. Bəzi özünə hörmət edən saytlar da o həmin o yazıya, yəni Həbib Müntəzirin statusuna və oradan sonra yaranmış, paylanmış yazılara istinadən əslində həqiqətə uyğun olmayan fikirlər yaydılar. İlham Həsənin həbsdə olması barədə məlumatlar yaydılar. Elə əmin gün məlum oldu ki, İlham Həsən həbsdə deyil və özü çıxdı canlı yayında, bunu təqzib etdi və bildirdi ki, həbs olunmuyub. Sonra məlum oldu ki, ümumiyyətlə, hətta Azərbaycan Xarici İşlər Nazirliyi də bilirsiniz ki, bu məsələyə münasibət bildirib və orada da müsavata aid hər hansı bir məsələnin olmadığı ortalığa çıxdı. Bununla belə təəssüf ki, həmin saytlar, həmin jurnalistlər öz yazdıqlarına təqzib vermədilər, buna görə heç kəsdən üzr istəmədilər. Bu da əvvəlcə dəqiqləşdirilməyən məlumatın yayılması, sonra bu məlumatın dəqiq olmadığı üzrə çıxdıqdan sonra təqzif verilməməsi və üzr istənilməməsi bu jurnalistlərin, saytların çoxunun öz işinə, öz sənətinə, peşəkarcasına yanaşmamasının göstəricisidir. Yəni, faktiki olaraq bu, belə deyək, stəkanda fırtınadır. Yəni, ortalıqda heç bir sübut yoxdur. Ancaq hər yerdə bu fikir zaman-zaman təkrarlanır, zaman-zaman təkrarlanır. Heç müsavata aid olmayan bir məsələ ortalığa çıxır, yenə müsavatın üzərindən bu məsələni yönətməyə çalışırlar. Bu da həm də xeyli dərəcədə Müsavat Partiyasının Azərbaycan cəmiyyətində olan müsbət imici, xüsusilə belə məsələlərdən kənarda durması ilə bağlıdır. Müsavat Partiyasının heç bir maliyyə mərkəzləri ilə əlaqəsi yoxdur. Müsavat Partiyasının heç kəsdən maliyyə asılılığı yoxdur. Nə Azərbaycan daxilində, nə Azərbaycandan kənarda. Müsavat Partiyasının heç bir qrant verən mərkəzlərlə əlaqəsi yoxdur. Bunu da hamı bilir. Ona görə bizim də bu işlərlə məşğul olduğumuzu göstərmək, görüntüsü yaratmaq məqsədi ilə bu addımları atırlar. Məsələn, Müsavat Partiyası Azərbaycanın heç şübhəsiz ki, ən demokratik partiyasıdır. Müsavat Partiyasında Müsavat Partiyasının başqanını da tənqid etmək olar, qərarlarını da tənqid etmək olar. Hətta Müsavat Partiyasının nizamnaməsində göstərilir ki, Müsavat Partiyasının üzvü qərarlar qəbul olunduqdan sonra da bu qərarlara qarşı təbliğat aparırsa, bu nizamnamə pozuntusu sayılmır. Yəni, heç bir başqa partiyada belə bir şey yoxdur. Müsavat Partiyasından başqa heç bir partiyada gizli səs vermə yoxdur. Müsavat Partiyasından başqa heç bir partiyada başqanın iki dəfədən artıq seçilməsinə məhdudiyyət qoyan müddəa yoxdur. Yəni,
bizim kimi seçkilər hansı partiyaya keçirir? Ümumiyyətlə, söhbət təkcə partiyadan getmir. Azərbaycanda heç yerdə Müsavat Partiyasındakı kimi şəffaf seçkilər keçirilmir. Biz gizli səsvermə keçirdirik, bu səsvermə prosesini televiziya kanalları vasitəsilə internet üzərindən yayınlayırıq. Biz alternativ seçkilərə imkan veririk, bu il hətta debatlar etdik, yəni bu bir yenilik də ortalığa qoyduq. Azərbaycanda nəinki hər hansı bir siyasi partiyada, Azərbaycan genəlində, indi güya bələdiyyə seçkiləri gedir, bələdiyyə seçkilərində hər hansı bir pluralizm, demokratiya, bərabər hüquqlu rəqabət şəraitinin hətta əlamətləri varmı? Yoxdur. Partiyalarda bu yoxdur. Hakimlər seçkisində bu yoxdur, rektorlar seçkisində bu yoxdur, ombudsman seçkisində bu yoxdur. Yəni, Azərbaycanda seçki keçirilən bir dənə qurum var, o da Müsavat Partiyasıdır. Amma açın sosial şəbəkəni, izləyin müzakirələri, elə hər yerdə Müsavat Partiyasında seçkilərdə hansısa pozuntular olmasından danışırlar. Başqa partiyalarda ümumiyyətlə seçki yoxdur, alternativ yoxdur, tənqid yoxdur. Tənqid ruhunda bir kəlmə ağzını açıb yazı yazan şəxs dərhal partiya sıralarından xaric olunur. Amma Müsavat Partiyasında əgər tənqid edən öz tənqidində təhrifə yol verirsə, böhtan atırsa, təhqirə yol verirsə, ona kimsə cavab verirsə, dərhal bu demokratiyanın boğulması kimi qələmə verilir, yayılır. Yəni, bu mövcuddur və burada belə bir təbliğat gedir. Eyni zamanda bunu niyə edirlər? Biz hakimiyyəti nədə ittiham edirik? Seçki saxtakarlığında ittiham edirik. Hakimiyyət də bizə deyir ki, siz də seçki saxtakarlığına yol verirsiniz. Yəni, bizi özü ilə eyniləşdirmək istəyir. Biz hakimiyyəti nədə ittiham edirik? Korrupsiyada ittiham edirik. Azərbaycanın ən böyük problemlərindən biri korrupsiyadır ki, Azərbaycan hakimiyyəti korrupsiyanın hakimiyyətidir. Onlar da bizə deyir, siz də korrupsiya ilə məşğulsunuz. Biz necə məşğul ola bilərik ki, dövlət büdcəsindən vəsait almırıq, heç kəsdən maliyyə almırıq, hər hansı bir işlərimiz yoxdur. Təzə bir şey tapıblar, kəşf ediblər. Müsavat Partiyası arayış satır. Necə arayış satmaq mümkündür? Yəni, Müsavat Partiyasının üzvündən maliyyə vəsaiti alıb, sən Müsavat Partiyasının üzvüsən deyə ona sənəd vermək mümkündür mü? Yəni, nəzəri cəhətdən mümkün olmayan bir şey. Və yaxud da, çox özür istəyirəm, Və yaxud da, Müsavat Partiyasının üzvü olmayan bir şəxsə, Müsavat Partiyasının üzvü olduğu barədə, Müsavat Partiyasından hər hansı bir sənəd verilibsə, sənəd ortaya qoysunlar. Mən müraciət etmişdim, bir də müraciət edirəm. Kimin əlində belə bir sübut varsa, heç mətbuata da vermək lazım deyil. İstəyir mətbuata versin, istəyir televiziyaya versin, ancaq bununla kifayətlənməsin. Bilirsiniz ki, Azərbaycan prokurorluğunun ağır cinayətlərə dair istintaq idarəsində bu məsələlərlə əlaqədar istintaq işi gedir. Müsavat Partiyasına və Xalq Cəbhəsinə qarşı bu məsələlərdən bağlı istintaq başlanıb və cinayət işi açılıb neçə ildir. Orada biz istintaqda olmuşuq, istintaqa ifadə vermişik və s. Kimin əlində belə bir sənəd varsa, təqdim etsin ağır cinayətlər istintaq idarəsinə. Biz əgər orada hər hansı bir müsavatçının, hər hansı bir qanun pozuntusuna yol veribsə, hakimiyyət belə fürsəti əldən qaçırar mı? Müxalifətçinin cibinə narkotik qoyub həbs edən hakimiyyət, əgər hər hansı bir qanunsuz hərəkətə yol verilibsə və saxta sənədin verilməsi cinayətdir, bu cinayət hadisəsidir və belə bir fakt varsa, hakimiyyət o cinayətkar olan müsavatçını həbs etmədən onun azad şəkildə gəzməsinə imkan verərmi, şərait yaradarmı? Başqa bir məsələ isə ondan ibarətdir ki, Müsavat Partiyası adından da, Xalq Cəbhəsi adından da, başqa təşkilatların bəzən adından da saxta arayışlar hazırlanıb verilir. Yəni, onun bir nümunəsini bu yaxınlarda televiziya kanallarından birində göstərdilər. Yəni, Müsavat Partiyasının möhürü, Bakı Baş Polis İdarəsinin möhürü, Xalq Cəbhəsinin möhürü, məhkəmənin möhürü, prokurorluğun möhürü. Yəni, bu bir industriyadır, bu başqa bir işdir. Yəni, kimsə Müsavat Partiyasının üzvü olmayan şəxsə Müsavat adından saxta sənəd verirsə, bunun məsuliyyətini Müsavat Partiyası daşıya bilərmi? Mən müstəntiqə dedim. Arayışı göstərdi, dedi ki, bu arayış Müsavat Partiyasına məxsusdurmu? Dedim, yox. Möhür Müsavat Partiyasının möhürüdür? Dedim, yox. İmza sizin imzanızdır? Dedim, yox. Dedi, mən bilirəm bunları. Dedim, bəs bilirsinizsə, məni niyə bura dəvət eləmişsiniz? Deyir, indi bura Müsavat Partiyası yazılıb da, ona görə dəvət eləmişik. Mən ona sual verdim. Dedim, məsələn, siz saxta pul tapmışsınız. Kimlərsə saxta pul istehsal eləyiblər, saxta pul dövrəyə buraxıblar. Siz o saxta pulu tutanda Milli Bankın prezidentini dəvət eləyirsiniz istintaqa. Dedi ki, yox, niyə onu dəvət eləyəm? Dedim, Milli Bankın buraxır da bu valyutanı. Milli Bankın prezidentinin imzası var manatın üzərində. İndi kimsə saxta sənəd istehsal eləyəcək, kimsə saxta sənəd verib bundan istifadə edəcək, buna Müsavat Partiyası məsuliyyət daşıya bilərmi?
sual çıxır, niyə Müsavat Partiyasının adı və Xalq Cəbhəsinin adı çox hallanır bu məsələlərdə? Müsavat Partiyasının adı ona görə çox hallanır ki, Avropada olan miqrasiya idarələri hər partiyadan gələn sənədi bir siyasi mühacirət adı vermək üçün yetərli sənət hesab etmir. İndi məlum olur ki, bəzi hallarda hesab edir. İndi bugün jurnalist Ramin Dekonun bir yazısını oxudum. Kimsə müsavatdan pul müqabilində arayış almağa cəhd göstərir. Bu cəhdi baş tutmayanda gedib hansısa bir ikinci dərəcəli partiyadan o sənədi müsavata təklif elədiyi vəsaitdən xeyli ucuz qiymətə alıb gedib və Avropada sığınacaq almağa nail olub. Yəni bu məsələlərə görə bu adamlar, bu işbazlar elə o Azərbaycan televiziyalarından birində göstərilən süjetdə də göründüyü kimi Azərbaycanın populyar partiyalarından, Avropada hörməti olan, Avropada sayılan, seçilən, dünyada qəbul olunan siyasi partiyaların adından istifadə edirlər. Ona görə bu məsələlərlə əlaqədar adımız çox çəkilir. Yəni biz bu məsələyə xeyli enerji sərf etməli oluruq. Bizim əsas məqsədimiz, hədəfimiz, hakimiyyətə qarşı mübarizəmiz bir də görürsən ki, kənarda qalır, ikinci dərəcəli plana keçir. Bu məsələ ilə əlaqədar o qədər böyük bir ajiyataj yaradırlar ki, biz işimizin əsasını bu yalanların, bu böhtanların təqzib olunmasına, bu böhtanların arxasında gizlənən işbazların, trolların apardığı kampaniyaya qarşı öz həqiqi fikirlərimizi demək məcburiyyətində qalırıq və buna xeyli enerji və vaxt sərf etməli oluruq. Ancaq mən onu demək istəyirəm ki, əgər yalan milyon dəfə də təkrar olunsa, o həqiqətə çevrilmir. Yəni, həqiqəti göstərən fakt olmalıdır, sübut olmalıdır ki, onlar ortalıqda yoxdur. Arif bəy, siz də seçkiləri qeyd etdiniz. Ehtimal varmı ki, sizin partiyaya yenidən başqan seçilmənizdən sonra sizə şəxsən sizə qarşı olunan bir kampaniyadır? Çünki sizin də qeyd etdiyiniz kimi mediada sizin şəkilləriniz və belə çərçivəyə də alınıb, qırmızı xətlər və bütün belə deyək, xətlər sizə gətirilir. Məqsəd nədir? Sizin şəxsinizə qarşı olunan bir kampaniyadır bu, yoxsa ümumiyyətlə müsavata qarşıdır? Mən Azərbaycanda tənqid olunan yeganə müxalifət lideri deyiləm. Başqa müxalifət liderlərinə qarşı da kifayət qədər kampaniya aparılır, mübarizə aparılır və bu siyasətçiyə qarşı mübarizə gedirsə, o siyasətçinin, siyasi təşkilatın proseslərə təsir imkanlarına adekvat olaraq həyata keçirilir. Müsavat Partiyası son vaxtlar güclənib, Müsavat Partiyası siyasi proseslərə təsir imkanlarını artırıb, istər xarici siyasət sahəsində, istər daxili təşkilatlanma sahəsində, eyni zamanda təbliğat və informasiya sahəsində Müsavat Partiyası xeyli irəli gedib. Müsavat Partiyasının keçirdiyi qurultay elə onun nümunəsidir, yəni bütün dünyada yaşayan azərbaycanlıların diqqəti bu qurultaydaydı. Yəni, təxminən bir ay, iki ay ərzində bütün Azərbaycanın siyasi düşüncəsi bu Müsavat Partiyasının qurultayının üzərinə yönəlmişdi. Bundan sonra bizim keçirdiyimiz bir sıra aksiyalar, bizim sosial media üzərindən olan çıxışlarımıza diqqətin artması, bu təkliflərimizin cəmiyyət tərəfindən qəbul olunması, son dövrlərdə bizim təklifimizlə müxalifətin dərimi masasının baş tutması və digər amillər bizə diqqətin daha da artmasına səbəb olub. Ancaq mən bir daha qeyd edirəm ki, mən o fikirdə deyiləm ki, Azərbaycanda tənqid olunan, hədəf seçilən yeganə müxalifət lideri mənəm. Digər müxalifət liderlərinə qarşı da ədalətsiz və haqsız kampaniya aparılır. Arif bəy, bu məsələ ortalığa çıxandan tez-tez İstefa təklifləri, istefalar istənilir. Ümumiyyətlə, bu istefa tələblərinə münasibətiniz və konkret olaraq Arif Yunusun sizinlə bağlı dediyi fikirlərə münasibətiniz? Arif Yunusun mənim haqqımda dediyi fikirlərə razı deyiləm. Ola bilsə, siz Ramiz Yunusun nəzərdə tutursunuz. Ramiz Yunusun, üzr istəyirəm. Mən sosial mediada bəzi şeylər, bəzi yalanlar yazmışdım, mən onları təqzib etmişəm. Yəni, başqa onun dedikləri də xüsusi hər hansı bir münasibət bildirməyə ehtiyac duymuram. Bu normaldır, yəni demokratik cəmiyyətdə, demokratik quruluşda, demokratik təşkilatda müxtəlif fikirlərin olması,
kimlərinsə çox böyük lider hesab etdiyi adamların kimlərinsə lider hesab etməməsi, kimlərinsə uğurlu siyasətçi saydığını və ya uğurlu siyasət saydığını, kiminsə bunun əksini düşünməsinə təbii yanaşmaq lazımdır. Təxminən bir ay əvvəl Müsavat Partiyasının qurultayı olub. O qurultayda mən Müsavat Partiyası üzvlərinin təxminən 80%-nin səsini almışam. Qurultay şəffaf keçirilib, demokratik keçirilib. Alternativli keçirilib, debatlarla keçirilib, müşahidəçilərin iştirakı ilə televiziya kanallarının gözü qarşısında, jurnalistlərin gözü qarşısında səslərin sayılması ilə keçirilib. Yəni, Müsavat Partiyasının başqanı ilə əlaqədar olan rəy ondan ibarət. Sosial şəbəkədə trollar vasitəsilə yaradılan həm hakimiyyətin, həm daxili oponentlərin, həm xarici oponentlərin birgə səyləri nəticəsində yaradılan görüntü başqa şeydir. Gizli səs vermənin nəticələri başqa şeydir. Yəni, mən xatırlayıram ki, elə 2000-ci ilin parlament seçkiləri, siz gəncsiniz, yəqin yadınızda olmaz. O dövrdə də biz müxalifətin birliyinə nail olmadıq. Hətta Müsavat Partiyasının müttəfiqi olan siyasi partiyalarla biz blok qurmaq istəyirdik. Razılaşmamışdılar ki, müsavatın adı o blokda birinci yazılsın. Ki, deyirdilər ki, biz sizdən daha nüfuzluyuq, ona görə Müsavat Partiyasının adı birinci yazıla bilməz. Bu söhbətdən təxminən bir ay sonra Azərbaycanda seçki oldu. Biz sizdən daha nüfuzluyuq deyən siyasi partiyaların cəminin topladığı səsdən 10 dəfə çox səs topladıq. Və ya elə götürək 2003-cü ilin prezident seçkilərini. Oktyabr ayının 15-də seçkilər oldu. Oktyabr ayının 11-də Qələbə Kino Teatrının qarşısında bizə oponent olan bir namizədin mitingi keçirilirdi. Orada çıxış edən, bugün də Azərbaycan siyasətində kifayət qədər yüksək mövqe tutan şəxslər o namizədin bu seçkilərin favoriti olduğunu və bu seçkilərdə qalib gələcəyini iddia edirdilər. 4 gün sonra seçkilər oldu və oktyabr ayının 15-də keçirilən seçkilərin nəticələrinə görə Müsavat Partiyasının namizədi olan İsa Qəmbərin topladığı səslər o namizədlərin hamısının birlikdə topladığı səsdən 10 dəfə çox idi. Yəni, bu qədər fərq ola, seçkilərə 3 gün qalmış, 4 gün qalmış, güya o namizədin, o partiyanın daha nüfuzlu olduğu iddia olunurdu. Elə Müsavat Partiyasının son qurultayını götürək. Elə məndən başqa bütün namizədlər qələbə çalacaqlarını deyirdilər. Elə qurultaya bir gün qalmış, elə qurultay günü də. Belə bir rəy də yaradılmağa çalışırdı. Sosial media üzərindən də belə fikirlər səslənirdi ki, Arif Acılı ağır məğlubiyyətə uğrayacaq. Yəni, seçkilər başqa şeydir. Yəni, kimin nüfuzunun çox olduğunu seçkilər göstərər. Mən orada belə bir söz işlətmişdim bir yazıya cavab verərkən. Demokratik seçkilərdə bək qışqıranlar yox, çox səs toplayanlar qalib gəlir. Yəni, nə vaxt minimum demokratik səs vermə şəraiti olubsa, biz o seçkilərdə həmişə qalib gəlmişik, bundan sonra deyil olacaq. Arif Bey, deportasiya olunanların arasında maraqlandınız mı, müsavatçılar var yoxsa yox? Toğrul bəy adlı bir müsavatçının olması barədə mənə yazıblar. Müsavat Partiyasının bir üzvünün olması barədə mənə yazıblar. Necə düşünürsünüz bu hadisələrdən sonra, geniş miqyaslı belə deyim, əməliyyatlardan sonra oradan deportasiya olanların sayı çoxalacaq mı? Bu prosesdir, böyük bir prosesdir. Burada qeyd olunub ki, bu istintak, bu proses ümumiyyətlə yayda başlayıb. Yəni, bu dəqiqə Avropada, Avropa ölkələrinin əsas məqsədlərindən biri öz ölkələrinin ərazisində miqrantların sayını azaltmaq, yeni miqrantları oraya buraxmamaqdır. Yəni, bu Avropa ölkələrinin dövlət siyasətidir. Hətta Avropada keçirilən bir çox seçkilərdə siyasətçilərin, siyasi partiyaların miqrant məsələsinə münasibəti seçkilərin nəticələrində mühüm rol oynayır, bəzən həlledici rol oynayır. Məsələn, Trumpın Amerika Birləşmiş Ştatlarının prezidenti seçilməsində ən böyük rol oynayan amil məhz onun miqrantlara münasibəti məsələsi oldu. Meksika ilə arada divar örülməsi məsələsi, miqrantlara münasibəti məsələsi mühüm rol oynadı. O seçkilərdə qalib gəldi. Avropada da oxşar situasiya mövcuddur. Və biləsiniz ki, Azərbaycandan olan miqrantlar Avropada bir nömrəli problem deyil. Bir nömrəli problem Suriyadan olan miqrantlar məsələsidir və bununla bağlı bilirsiniz ki, Türkiyəyə küllü miqdarda vəsait ayırdılar ki, bu miqrantların Türkiyə üzərindən Avropaya keçməsinə Türkiyə dövləti icazə verməsin.
Siz xatırlayırsınızmı tez-tez Türkiyənin Cümhurbaşqanı belə ifadələr işlədir. Açaram sınırları, milyonlarla qaçqın Avropaya daxil olar və s. Yəni, bu dünyanın qlobal bir problemidir. Yəni, bu bir müsavat problemi, bir Azərbaycan problemi deyil. Hətta bu son gedən əməliyyatlarla əlaqədar presreliz yayılıb. O presrelizi bizim dostumuz İsa Yusifli tərcümə edərək mətbuatda yayıb, sosial media üzərindən yayıb. Orada ümumiyyətlə Azərbaycanın adı çəkilmir. Yəni, Azərbaycana da aid orada nələrsə olub, ancaq Rumıniyadan olan qaçqın məsələsi, Ukraynadan olan qaçqın məsələsi o qədər qlobaldır ki, o qədər yüksəkdir ki, bu Azərbaycanın ümumiyyətlə orada adı belə yoxdur. Yəni, ona görə bu belə bir məsələlər bundan sonra da olacaq. Yəni, əvvəlki kimi asanlıqla gedib Avropada sığınacaq almaq mümkün deyil. Mən bir məsələni də sizin diqqətinizə çatdırmaq istəyirəm. Məsələn, bəzi belə bir görüntü yaratmaq istəyən adamlar var ki, güya elə Müsavat Partiyası, ya Xalq Cəbhəsi Partiyası, ya hər hansı bir Azərbaycanın tanınmış hüquq müdafiəçisi kiməsə bir sənəd verirsə, arayış verirsə, o gedir avtomatik Avropada sığınacaq alır. Xeyr, belə bir şey yoxdur. Müsavat Partiyasının rayon təşkilatları sədrləri olub, Müsavat Partiyasının tanınmış figurları, həbsxanada olmuş adamlar olublar ki, gediblər sığınacaq ala bilməyiblər. O, Miqrasiya İdarəsinin məsələyə münasibətindən asılıb. O sənədlər ki, deyirlər ki, sənədlər hazırlanır, partiyanın arayışı, partiyadan verilən sənəd onun içərisində 10-cu dərəcəli bir sənəd ola bilər. Ümumiyyətlə isə son aylar ərzində, bəlkə də son bir il ərzində Müsavat Partiyası ümumiyyətlə partiya üzvlərinə əslində bu hüquqi cəhətdən düzgün deyil, arayış verməyə qadağa qoyur. Biz yalnız o vaxt sənəd veririk ki, əgər Almaniyadan ya Avropanın hər hansı bir ölkəsindən ya vəkil, ya miqrasiya idarəsi bizə rəsmi sorğu göndərib, bu adamın Müsavat Partiyasına mənsub olub olmadığını soruşursa, biz o sorğuya cavab veririk. Müsavat Partiyasının 1-2-3 həftə bundan əvvəl keçirilən məclisində də belə bir qərar qəbul etdik. Bu qərar əsasən Müsavat Partiyasında 2 il müddətində partiyanın üzvü olmayan adama ümumiyyətlə arayış verilə bilməz, hətta sorğu olsa belə. Əslində bu hüququn hərfinə yanaşsaq, ruhuna yanaşsaq, bu düzgün qərar deyil. Yəni, əgər adam partiyanın üzvüdürsə, biz ona arayış verməliyik. Amma bu arayış məsələsi ilə əlaqədar ki, Müsavat Partiyasının ətrafında bu qədər böyük bir ajiyataj yaranıb, hər halda bu təklif, yəni mən bu təklifi vermişdim və məclis üzvlərinin əksəriyyəti tərəfindən qəbul olunub. Bu məsələlərlə əlaqədar Müsavat Partiyasından partiya üzvü olmayan adama arayışın verilməsi mümkün deyil. Biz burada mexanizm yaratmışıq. Yəni, rayon təşkilatının sədri, rayon təşkilatının razılığı ilə Müsavat Partiyasının üzvün haqqında Təşkilat Departamentinə məlumat verir. Təşkilat Departamenti bu məlumatın dəqiqliyini yoxlayır, araşdırır. Bundan sonra Mərkəzi İcra Aparatının rəhbəri bir daha bu məsələləri araşdırdıqdan sonra bu məsələ ilə əlaqədar sorğunun gəlib-gəlmədiyini dəqiqləşdirdikdən sonra o artıq mənə məruzə edir və bundan sonra bu sənədə möhür vurulur. Yəni, kiminsə belə öz yanından arayış vermək imkanı yoxdur. Müsavat Partiyasının möhürünə məndən başqa heç kəsin dostluğu yoxdur. Yəni, heç kəs Müsavat Partiyasının möhüründən istifadə edə bilməz və Müsavat Partiyasının möhürü də mənim otağımda seyfdə saxlanılır. Və o arayışlara da həmin möhür, sənədlərə də həmin möhür vurulur və əgər hansısa bir sorğuya cavab verilirsə, yəni bu möhürlə həmin sorğular göndərilir. Yəni, belə bir mexanizmlər qurulub. Müsavat Partiyasının üzvü olmayan şəxsə Müsavat Partiyasının üzvüdür deyə arayış verilməsi qeyri-mümkündür. Əslində, hüququn hərfinə və ruhuna nəzər yetirsək, Müsavat Partiyasının üzvünə Müsavat Partiyasının üzvüdür deyə arayış verməkdən imtina eləməyin özü çox problemli məsələdir və xeyli adamlar buna görə bizim üzərimizə gəlirlər ki, siz niyə bu adamlara arayış vermirsiniz, bu adamlar Müsavat Partiyasının üzvüdür və bu məsələlərdən bağlı Müsavat Partiyasında xüsusi komissiya yaradılıbdır. Bu məsələləri biz araşdırmışıq, araşdırırıq. Eyni zamanda Müsavat AKM təşkilatı ilə bağlı bir sıra müzakirələr gedir və bu məsələləri də biz araşdırırıq. Yəni, biz bütün çətinliklərə, problemlərə, bu məsələlərlə bağlı fəaliyyət göstərəcək ciddi resurslara,
maaşlı işçilərə malik olmasaq da, elə gecəmizi gündüzümüzə qatıb bu işlərlə məşğul olub, Müsavat Partiyası üzərinə atılan bu böhtanın yalan olduğunu, böhtan olduğunu Azərbaycan cəmiyyətinin diqqətinə zaman-zaman çatdırırıq, bundan sonra da çatdıracaq. Əlif bəy, təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Hacılı idi. Sağ olun, salamat qalın.